bu əhvalat çox qədim zamanlarda olub, lap qədim zamanlarda. İndi nə belə adamlar var, nə elə hadisələr. Çoban Qasım kişi qətiyyən bilməzdi ki, seçkin nədir, səs vermən nədir. Boyun quzusunu qabağına qatıb dağlara qalxar, illərlə kəndə yenməzdi. Günləri də unudardı, bilməzdi ki, hansı gün çərşənbədir, hansı gün cümə. Elə bilirdi ki, dünya elə belə gəlib, belə də gedəcək. Amma sən kişinin başına gələnə bir bax. Bir gün ona ismarış göndərdilər ki, səs vermək üçün gərək kəndə gələsən. Güya seçkilər keçirilməsi barədə qanun çıxıb. Böyüklərdən belə bir göstəriş var ki, gərək kişilər hamısı səs verər. Səs verməsə demokratiya pozula bilər və adamlar cərmələnər. Qasım ki istənir, gileylənir ki, demokratiya pozulur, cəhənnəmə pozulsun. Bundan onun sürüsünə nə? Amma öyrənir ki, sən demə demokratiya pozulsa, sürüdə bir qoyun da yerində durmaz. Hərəsi bir tərəfə qaçar. Heç 10 günə başını bir yerə yığa bilməz. Hətta üstəlik səs verməsə 3 keçi cərmə verəcəyini eşidəndə, dinməz, söyləməz, somağını çiyninə qoyub, arana yendi. Hoş geldin Qasım kişi. Xahiş edirik yanına gel. Başla. Valla, uşaqlar, xəbər gəldi ki, səni nəyə görə də çağırıblar. Deyirlər o demokratdır, demokrat, nədir? Deyir, o xarab olub, xarab olub. Adda, valla bala, yenə bura məni nəyə görə çağırıblar? Heç başım çıxmıraq. Qasım kişi, səni demokratiya bildin, demokratiya. Onun dedikləri Qasım kişiyə çatmadı. Dimdik dayanıb devikə ora-bura baxdı. Ancaq o demokratiya deyilən zadın sürünü dağıdacağından ehtiyatlanıb dedi. Qurban olun bala, sizə də o demokratiyadan. Amma vallahi bala, Allah onun demokratiyanın balasını saxlasın. Allah onun valideynlərinin Allah rəhmət eləsin, rəhmət eləsin. Kişi, Dali. saxla bu sözləri özün üçün. Səni səs verməyə çağırıblar, Səs verməyə bildin. Səs vermə, büllətər. Kəndxuda və onun müşavirləri seçilir. Seçilir? Seçilsin da. Bunu mənə nə yaxın? Gel səsivi ver. Burada. Qaranlıq bir turşa var. Orada ama. Orada, bax orada. Qasım kişi elə bağırdı ki, seçki bülletenləri şabaş kimi otaq boyu uçuşdu. Bəli, Qasım kişi nə qədər səsi var idi, verdisə də, özü də səssiz qalmadı. Qürurla bütün otağa göz gəzdirdi, çomağını çiyninə alıb, qapıya yönəldi. Çox qədimlərdə olub bu əhvalat. İndi hanı belə gür səsli adamlar?